120 ildir zövqə xidmət edən Azərbaycan kinosu tamaşaçılarına həm də yüzlərlə aktyoru sevdirib. Belə aktyorlardan biri də milyonların sevimlisi, xalq artisti Fəxrəddin Manafovdur. Onun doğum günü məhz Milli Kino gününə təsadüf edir. Görünür fitri istedad və kino payı elə ona doğulan gündən verilib. Nə qədər gözəl olsa, o qədər də heyif bir gündür. Ad günü. Çox ad günlər olub. Hətta qalası ad günlər. Onların fərqində deyiləm, çünki məni artıq gələcək ad günlər maraqlandırır. 1955-ci ildə Xan kəndində dünyaya gələn aktyorun uşaqlıq illəri Qarabağda keçib. Hər bir Qarabağlı kimi o da uşaqkən Cıdır düzündə oynayıb. Qardaşlarının qarşısında sevimli film qəhrəmanlarını təlqin edib. Kinoya sonsuz sevgi və bu sevgidən yaranan hədsiz maraq gələcək aktyorun taleyini kinoya, teatra bağlayır. Haradansan bala? Qarabağdan. Qarabağda nəyin qaldı? Atam, anam. Sonra nəyin? Bacım. Yalan deyirsən, kiçik. Ürəyin qaldı. Davam et. 1977-ci ildə rejissor Firəngiz Qurbanovanın Arzunu Yarat qısa metrajlı bədii cizgi filmi ilə sənətə gələn xalq artisti arzularını ekranda yaratmaqla nəinki Azərbaycan, eləcə də dünya kinematografiyasına maraqlı xarakterlər bəxş etməkdədir. Fəxrəddin Manafov Təxminə, Otel Otağı, Hökümdarın Taleyi, Süpün Səfiri, Mahmud və Məryəm, Ofsunçu, Əli və Nino və neçə-neçə filmlərdə canlandırdığı obrazlarla yalnız sənətini deyil, ömür yolunu da kino lenti kimi uzadır. Ayrılıqlardan ən pisi özünlə ayrılıq başlanır indi. Bir daha bundan sonra yaşıl rəng çıxmayacaq qarşına. Gözünə dəyməyəcəyindən belə günəş, gün işığı, qucağına al, uşaqlığını. 5-10 dəfə öp üzündən, gözündən, sonra get, get. Dönüb baxma geri, baxma arxanda qalıb ağlaya ağlaya. Məni də apar, məni də apar. Sevimli aktyora can sağlığı diləyi ilə Ülviyə Heydərova, Gülşən Əkbərova, Mədəniyyət Xəbərləri.